Biz əslində bayaq onu demək istəyirəm. Məlumat almışdıq ki, polis şöbəsində də ilkindən bununla bağlı qiyabi məlumat alıblar. İlkində cinsi problemin olduğunu biliblər orada. Bununla bağlı, yəni həmin şəkillərə baxılması qeyri-mümkündür. Və sonradan biləndə ki, ilkində belə bir problem var. Sonra isə artıq bu cinayətin motivində ilkinin seksual şəkillərə baxması, videolara baxması artıq mahiyyətini itirdiyi üçün mahiyyət. Nə edirlər? İlkinin artıq mövzunu dəyişməyə çalışırlar. İlkinin uşağa multfilm göstərməsi ilə bağlı artıq məcbur olurlar ki, ortaya hər hansı bir sübutlar qoymağa çalışırlar. Əslində bu da sübut deyil. Baxıb, bax, yaxşı eləyib baxıb. Dönə-dönə üzr istəyirəm. Bax, multfilmə baxmaq dönə-dönə pisdirmi? Gəlin təbii danışaq da. Mən dönə-dönə hamıdan üzr istəyirəm. Artıq düşdüyümüz durum elədir ki, bunu da deyə bilərəm. Seksual şəkillərə baxmaq da 10 adamın 9-u baxır. Bu da problem demək ki, şəxsi də öz həyatıdır və tək baxır. Buna heç kim qadağa qoya bilməz. Sən bununla ilkini ittiham etməyə ixtiyarın belə yoxdur. Böyük bir xüsusən burada 11 yaşlı bir körpə qızın həyatından söhbət gedirsə, sən belə deyim, multfilm kimi sübutlarla insan ittiham edə bilməzsən, sənin bunu Allah götürməz. Zaten götürməsin inşallah. Allah bəlanızı versin. Bəla arzulamaq yaxşı hal deyil. Bunu məcbur qalıb deyirik. İlkinin də video ümumiyyətlə internetlə bağlı 50 megabayt internet götürdüyü məlumdur həmin 47 gün müddətində. 50 megabayt da siz yaxşı bilirsiniz ki, ümumiyyətlə 50 megabaytla heç videoya baxmaq qeyri-mümkündür. Qeyri-mümkündür. Hər hansı bir saytlara baxa bilərsən qısa müddət ərzində, çox qısa müddət ərzində. Bu da bunu təsdiq edir ki, ilkin bu cür videolarla qızı göstərməsi qeyri-mümkündür. Ayrıca telefonla bağlı, həmin telefonla bağlı provayderlər belə göstərilmir ki, ilkin hansı provayderlə girdi, hamısının hesabatı var. Siz bilirsiniz ki, YouTube kanallarında, show biznesdə, YouTube-larla bağlı qazanclarda hamısı provayderlərin nə qədər megabayt istifadə olunmasından bağlı, nə qədər istifadə olunmasından bağlı, hətta hansı nömrəli provayderlə telefonla YouTube-a girdiyi barəsində, hansı provayderə girdiyi barəsində faktlar var. Necə ola bilir ki, ilkinin bu belə bir ağır cinayətdə adi bir dönə-dönüstən bir hər hansı bir YouTube kanalı bunu hesabatına aparıb onunla bağlı hər hansı bir hesabatları çıxara bilir. Adi bir balaca kanal. Amma bizim Azərbaycan Respublikasının dövlətində prokurorluq bunu sübutunu ortaya qoya bilmir ki, halkin sən 50 megabayt götürmüsən bu mümkün deyil. Yaxşı, falan internet provayderinə girmisən. O da yoxdur. Mən bayaqlar Allah tərəfi, onun böyük qardaşı var. Mən istəyirəm burada vicdan əzab çəkir. Onu belə istəyirəm. Bəlkə səhv istəyirəm. Mən ona yaxınlaşdım, oturmuşdu, başqa bir qardaşla oturmuşdu. Mən belə düşünürəm indi, mənim öz şəxsi düşüncəmdir və ona görə yaxınlaşdım. Mən bilsəydim, düşünsəm ki, o doğrudan da belə deyim, vicdan əzab çəkmir, ona yaxınlaşmazdım. Mən onu düşündüyüm üçün yaxınlaşdım və dedim, ay ki, sən də bir yaşlı adamsan, sənin də nəvələrin var, sənin də evladların var. Görürsən məhkəmə çıxışlarını. 2 dəqiqə səndən bununla bağlı söhbət elə. Çox böyük belə hörmətlə dedi ki, böyük məmnuniyyət, gəl söhbət eləyək səndən. Amma onun ortadakı olan bir başqa qardaş var, adını da bilmirəm. Gələn qardaşın adı nə idi? Gəncədəki yaşayan qardaş. Mən ona 2 dəfə yaxınlaşmışam hətta. O mənə deyir ki, danışma bundan. Deyirəm, niyə axı? Yox, sən deyir, siz demişsiniz ki, Nərmin Quliyeva hamilə olub. Birincisi, biz onu aldığımız məlumatlara əsasən demişik. Dedim ki, ola bilməzmi belə şey? Sual verirəm. Sən nə danışırsan deyir. Deyirəm, yaxşı, mənim bir sualıma cavab ver. O sualıma mənə inandır, cavab ver. Mən səndən üzr istəyim. Və deyim ki, çıxım aləmdən üzr istəyim ki, mən dönə-dönə üzr istəyirəm, səhv eləmişəm, qələt eləmişəm. Amma sualıma cavab verir. Deyir, nədir? Deyirəm ki, böyük bacısı, video hər yerdə boyut çəkilib də, böyük bacısı görür ki, balaca bacısı Nərmin əlini qaldıranda bu şəkildə qarın qabarır, videoda açıq şəkildə görsənir və böyük bacısı qolunu salır aşağı və sonra kameraya baxır. Bunu mənə izah elə, nədir onun izahı? Cavab vermir, qaçır. Elə şey yoxdur, elə şey yoxdur. Deyirəm, cavab ver də qardaş, cavab ver. Heç olmasa yalandan da olsa bir argument gətir. Sən bunu fikirləşməmiş olmazsan, sən yalandan şübhəni salırsan. Yalandan şübhəni salırsan. Cavab ver. Mən də deyim ki, qardaş, qələt eləmişəm. İlkində cinayətkardır, mənə izah elə bunu. Valideynlərin ciddi şübhələri ortadadır. Bunu bütün orqanlar da bilir artıq. Yaxşı bilirlər ki, valideynlər necə davranırlar və əmin edirəm ki, gecici tez valideynlər bundan bağlı sorğuya çəkiləcək. Bilirsiniz? Mən dəfələrlə demişəm. Onları bunlar yaxşı bilirlər. Bilirlər ki, gec hesaba çəkiləcəklər. Mən özü də Allah şahidsiz hər dəfə deyirəm ki, mən onların ilkin cinayətkar olmasını elan eləməsinə mən qəti şəkildə onlardan mərhəmət gözləmək qeyri-mümkündür və bu gün onlar mənim üçün şəxsən, mənim üçün əhəmiyyət kəsb eləmir. Niyə bilirsiniz? Öz evladı üçün bu qədər orta sübutlar, bu qədər faktlar olan bir faktlarla bağlı. Əgər hələ demirəm, içində hər hansı bir əlaqəsinin olub olmasını demirəm. Bu boyda faktlar onu göstərir ki, bu ata narahat olmalıdır və qızının qatilinin tapılmasını ciyərinlə istəməlidir ki, tapılsın, ortaya çıxılsın. Amma bu adam bunu gizlətməsinə xidmət göstərir.